və biz insanlar köç edirik. Müxtəlif səbəblərdən və müxtəlif məqsədlərlə. Bax, bəlkə də bu təyyarənin içində son pulu ilə bilet alıb, ümidlərini çemadanlarına yığıb gələn bir sərnişin var. Bəlkə o hər şeyini itirib yenidən başlamağa gəlir. Bəlkə ilk dəfədir ailəsindən uzağa gedir. Bəlkə də heç kimə demədiyi bir qorxudan qaçır. Bu təyyarədə oturan hər kəsin içində görünməyən bir hekayə var. Dillər fərqlidir, pasportlar fərqlidir. Amma hisslər eynidir. İnsan köç edəndə yalnız ölkə dəyişmir. Kimliyi də dəyişir. Genişlənir, parçalanır, yenidən yığılır. Yeni ölkəyə düşəndə ən böyük çətinlik küçələr və qaydalar deyil. Ən böyük çətinlik mən kiməm sualına yenidən cavab tapmaqdır. İnsan yeni cəmiyyətə uyğunlaşmağa çalışır. Özünü qəbul etdirməyə, anlamağa, görünməyə çalışır. Amma bununla yanaşı öz mədəniyyətini də özü ilə gətirir. Bayramlarını, dilini və heç cür yaxa qurtara bilmədiyi xatirələrini.